Göyçaydayıq və Yunan-Roma güləşçilərinin məşqinə baxırıq və bu regionda baş məşqçi Kamran Baxışovla danışırıq. Kamran, Göyçayın Yunan-Roma güləşi başqa regionlarda bu güləşlə nə ilə fərqlənir? Göyçayda Yunan-Roma güləşi çox yaxşı yayılıb, inkişaf eləyib. Bir neçə minə yaxın idmançı güləş növü ilə məşğul olur. Hətta onu da bildirmək istəyirəm ki, Gəncə sərbəst güləşin paytaxtı Azərbaycan Güləş Federasiyası tərəfindən Yunan-Romada Göyçay güləşin paytaxtı seçilib. Bu etimada görə Azərbaycan Güləş Federasiyasına öz təşəkkürümüzü bildiririk. Biz də ümidvarıq ki, buradan o etimadı doğruldub. İnşallah gələcəkdə daha yaxşı idmançılar, Avropa çempionları, dünya çempionları, Olimpiya çempionları yetişər inşallah. Bir şey də vurğulamaq istəyirəm ki, Göyçayın artıq Yunan-Roma güləş nümunəsi var. Artıq dünya çempionu, Avropa çempionu, dünya Avropa mükafatçıları yetişib. Azərbaycan çempionları, Azərbaycan mükafatçıları var. Bunlardan ən titullu idmançı Laçın Vəliyevi vurğulamaq istəyirəm. Daha sonra Məhəmməd Sadə İbrahim son Azərbaycan çempionudur. İndi qarşıda Bolqarıstanda keçiriləcək U15 Avropa çempionatında inşallah iştirakı gözlənilir. Daha sonra Tağıyev Nihat var, Əsgərli Mehdi var, Ağayev Ayxan var, Məcidov İbrahim var və bir çox idmançılar var ki, Azərbaycan çempionatına mükafata layiq görülüblər, çempion olublar. Bundan sonra da balacalardan bir çox idmançı var ki, yetişirlər, daha perspektivlilər, onlardan yüksək nəticələr gözləyirik. Göyçay güləşi deyəndə əlbəttə ki, birinci növbədə Laçın Vəliyevin adını çəkirik. Yeniyetmələrdə, gənclərdə Avropa çempionu da olub, dünya çempionu da olub. İnşallah indi böyüklər arasında ondan medal gözləyirik. Son Avropa çempionatında Laçın sən iştirak eləmədin, çünki Azərbaycan çempionatında ikinci olmuşdu. İnşallah qabaqdan dünya çempionatı gəlir. Şanslarını necə qiymətləndirirsən? Mən bu il Azərbaycan çempionatında ikinci oldum. Təəssüf ki, Avropa çempionatına gedə bilmədim. Bəzi səbəblərə görə güləşə bilmədim Avropa çempionatı. İnşallah öz üzərimə daha da çox işləyib, əziyyət çəkib, məşqçilərin qərarı ilə inşallah dünya çempionatında yaxşı çıxış eləməyə hazıram. Çox maraqlı bir sual vermək istəyirəm ki, Laçın, təsəvvür eləyək ki, sən bu Avropa çempionatına gedəydin, Tiranada keçirildi aprel ayında. Şansları necə qiymətləndirdin? Sən də İslam kimi birinci ala bilərdin, yoxsa daha yaxşı çıxış edə bilərdin? Bəli, mən də getsəydim Avropa çempionatına, yaxşı məşq eləyib, çox güman ki, zborlarda yaxşı iştirak edib, məşqlərdə özümü görsədib, yaxşı iştirak eləsəydim, bəli, Avropa çempionatında medal vermə şansım mənə olardı. Laçın həm də Göyçayın güləş tarixində Olimpiya medalını qazanan ilk idmançı olmaq istəyir. Bunu bacararmı? Bəli, hamısı əziyyət çəkməliyik, əziyyətsiz testini əldə eləmək olmaz. Niyə də olmasın ki, inşallah ki, qismət olsa inşallah olar. Biz Göyçay səyahətimizi davam edirik. Qabaqda hələ bir neçə zal var. İzləyin bizi və görün, bu regionda nə qədər uşaqlar, nə qədər məşqçilər əziyyət çəkirlər, nə qədər adam güləşə gedir və güləş demək olar ki, burada bir nömrəli idman növüdür. Bəs başqa regionlar?